Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə satışa bir 4 otaqlı evimiz çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləməyi unutmayın, bəyənməyi unutmayın. Səsalamlaş kanalına daxil olun. Videolar bölməsində hər qiymətə evlərimiz var. Bax, bura həyətiyanı sahəsidir. 3.5 sotun içində tikilib. Ev çox geniş evdir, təmir evdir. Həyətində də yenə əlavə işlər gedir. Yəni, buralar da təmiz doldurulacaqdır. Ev çox geniş evdir. Həyətiyanı, həyətin qabağında da haradasa təxmini 1.2-1.3 sotu həyəti var. Daxil oluruq evin içinə. Bax, bura dəhliz hissəsidir. Eni 3 metrdir. Dəhlizi ayrıca, yəni girən kimi bir zal kimi istifadə eləmək olar. Bax, bura dəhlizi. Çox geniş bir dəhlizi var. Kombi sistemləri çəkilib hazırdır. Buradan girən kimi sol tərəfdə bir uşaq otağıdır. Ev çox geniş evdir, qeyd elədiyim kimi. Bax, buradan sol tərəfdə geniş bir mətbəxtdir. Evin böyrü başı hamısı havalanmaya uyğundur. Bax, burada bir geniş bir yataq otağıdır. Təxmini kvadratı desəm, 4 metrənin 6 metriyə, 5.50-yə bir yataq otağıdır. Gətlən baxın. Çox geniş bir yataq otağı var. Yoldan 92-170 marşrutlarla 300 metr məsafədə yerləşir. Yəni 3-4 dəqiqəli piyada yoldur. Burada bir geniş bir zaldır. Zalı da çox genişdir. Gətlən baxın. Burada dördüncü otağıdır. Burada çox genişdir. Burada da təxmini haradasa 4 metrənin 5.50-yə 6 metrə bir yataq otağıdır. Çox geniş yataq otaqları var. Bax, burada sanuzeldir. Yəni hamamla santar qovşağı bir yerdədir. İçində tam təmirdə aksesuarlar hamısı quraşdırılıb. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.